mebel salonu. Klassik mətbəx, yataq otağı və salon mebellərinin, eləcə də taxtadan düzələn ev qaplarının tək ünvanı. Mebellər Nurlan Mebelin emalatxanasında yüksək keyfiyyətli materiallardan hazırlanır. Türkiyədə istehsal olunmuş mebellər isə sizin üçün çox gözəl seçim olacaq. Evinizə yeni abu-hava bəxş etmək istəyirsinizsə, Selenqa mağazasında fəaliyyət göstərən Nurlan Mebel Salonuna müraciət edə bilərsiniz. Bununla yanaşı sifariş etdiyiniz mebellərin dekorlarını da siz seçirsiniz. Sifarişlər ən qısa vaxtda çatdırılır. Ünvan: Marneoli şəhəri, Noe Jordani küçəsi 98A. Dekor üçün əlaqə nömrəsi 577-419-696. Nurlan Mebel Salonu, əlaqə nömrəsi 557-70-97-70, 551-79-40-79. Wondering eye.